Alo. Evet. Salam Kurban Bey. Salam Erasun Bey, buyurun, efirdəsiniz. Valide Hanım başta olmaqla Şərif Bey ve diğerlerini salamlayıram. Bütün Azər film izleyicilerini salamlayıram. Ben indicə dinledim Fərid Bey'in dediklerini. O meseleye dair əlavəm yoxdur. Ama bir şeyi bugün vacib bir meselenin hakkında kısaca arayış vermek istedim. Bu ABŞ'da keçirilen prezident seçkiləridir. Bu hakikaten məhz bu seçkilərdir ki, belki İkinci Dünya Muharibəsindən sonra ilk dəfədir ki, bu dünyanın taleyini həll edə biləcək seçkilərdir. Çünkü dünyanın indiki qütbləşmiş bir dönemində, deyək ki, soyuq müharibələrində bir mənalı şəkildə demokrat veya respublikası seçilməsindən asılı olmayaraq prezidentlər anti-sovet, anti-sosialist ve pro-amerikan mövqe tuturlar. Ama şimdi Donald Trump var, hansı ki Putin kimi, ne bileyim, Kim Chen Un kimi, Xi Jinping kimi avtoritar totalitar liderlere simpatiya bəsləyir özündə. Bu tabii ki çok ciddi təhdid yaradır. Ona göre de bugünkü seçkilər hem ciddiyetli, hem mürəkkəb, hem de ümumiyyətlə prognoz verilə bilməyəcək bir seçkilərdir. İndi mən izləyirəm və bir deməli beyin mərkəzin online müzakirələrini imkan olduqca izləyirəm və görürəm ki, artıq indi pozitiv gözləntilər meydana çıxır ki, Kamala Harris qalib gələ bilər. Ama o da hələ tam aydın deyil. Ama bir iki saat Yəni, bundan bax, qabaq şey deyirdi. Bu Trump deyirdi ki, biz deyir çox qabaqdayıq, mən qalib gələcəyəm. Az qarı özünü qalib elədi Kurban deyirdi Bey, kimi. Trump Azerbaycan'ın en hayasız siyasetçilerinden iki kat hayasız adamdır. Onun danışdıqlarının hamısı yalandı, böhtandı, şerdi, küçə söhbətlərdi. Ve sadece olarak sual verir, oluna bilər ki, bəs bu adama Amerika cəmiyyətində niye bu kadar destek var? Onun iki səbəbi var. Birinci səbəb o ki, Amerika cəmiyyətinin yarısı Trump'a. O əxlaqdadır, o tərbiyədədir. Heç bir ölkəni ideallaşdırmaq lazım deyil. İkinci və daha ciddi konseptual səbəb odur ki, Amerika siyasi sistemi özü artıq köhnəlib, islah olunmur, zamanla ayaqlaşa bilmir və bu cəmiyyətin müəyyən kəsimlərində təbii ki, ziddiyyət yaradır. Onlar hətta Trump kimi bir siyasətdən uzaq şəxsin avanturasına, onun populizminə uyurlar. Tək nəsə yeni bir şey olsun. Bax, problem bundadır. Və bu bizim üçün de çok spesifik bir məsələdir. Azərbaycan üçün. Çünki bir gün, mən əminəm, yaxın zamanda Azərbaycan insanı da istəyəcək ki, artıq ölkədə nəsə yeni bir şey olsun. Hətta bəlkə indikindən də pis olsun. Ama yeni bir şey olsun. Bax, bu səbəbdən qaynaqlanır. Və bu seçki, bu mübarizə demokrat namizədlə respublikası namizəd arasında deyil, bu mübarizə faktiki olaraq dünyanın, ikiye bölünmüş dünyanın karşı karşıya duran iki qütbü arasında mübarizədir. Bax, ona göre bu seçki bu dərəcədə önəmlidir. Mən heç bir proqnoz vermək istəmirəm, ama dediyim kimi son saatlar ərzində müəyyən pozitiv notlar səslənməyə başlayıb, Harisin xeyrinə. Ama Bax, ben bu bu gece kadar. demeyi yuxuda gördüm Erastun Bey ki ben Azerbaycan Halk Parlamenti'nin adından Kemal Hanım'ı tebrik edirdim. Allah sağlığınıza çatırsın. Bizi de varlığınıza İnşallah. Ve size Erastun Bey bir sual. Sizin Halk Parlamenti'nden namizetinizi gözlüyorlar, malumatlarınızı. O gün mövqeyinizi bildirdiniz. Bugün bana komissarın üzülüyor dedi ki, hala Erasun Bey'den bize malumat daxil olmuyor. Göndereceğim. Teşekkürler, var olun. Göndereceğim. Eşk olsun. Sağ olun. Sağ Bir olun. daha herkesi salamlıyorum. Uğurlu müzakereler arzuluyorum. Sağ Eşk olun. olsun, var olun.